Azərbaycanda məktəb direktorunun müəllimdən rüşvət istəməsinə dair səs yazısı yayılıb. Lentaza istinadla xəbər veririk ki, söhbət Ağstafa rayonu Aşağı Kəsəmən tam orta məktəbinin direktoru Mətanət Məmmədovadan gedir. Səs yazısına əsasən direktor məktəbin müəllimi Vüsalə Məmmədovadan əlavə dərs saatları müqabilində hər ay ona pul verməsini tələb edir. Məmmədova isə imkanı olmadığını deyərək pulu verə bilməyəcəyini bildirir. Bundan sonra direktor həmin müəllimi otaqdan qovur və bu barədə hardasa danışacağı təqdirdə onu cəzalandıracağı ilə hədələyir. Şikayətçi müəllim Vüsalə Məmmədova Lentaza açıqlamasında yayılan səs yazısının ona məxsus olduğunu təsdiqləyib. O bildirib ki, direktor Mətanət Məmmədova özü də daxil olmaqla əksər müəllimlərdən əlavə dərs saatlarına görə 100 manat pul tələb edir. Şikayətçi məsələ ilə bağlı rayon təhsil şöbəsinə və Təhsil Nazirliyinə şikayət etdiklərini bildirib. İddiaya münasibət bildirmək üçün məktəb direktoru Mətanət Məmmədova ilə əlaqə saxlamaq mümkün olmuyor. Onu yazmazsın. Dekabrın birində sən yazacaqsın. Hə, elə ondan yazıram mən. Və o 3 saatda da nə düşür, hər ay o pulunu gətirirsən. Daha önce buna bir bahane axtardım, tufanımı çöyrəcək. Üç saat. Mən indi mən sizə bir söz deyim, Anıq Orxan. Bax, bu, həmişə hörmət eləmişəm da mən sizə, heç bir vaxt boyun qaçırtmamışam. İndi mən tutalım ki, mənim verə bilmədim, ondan hörmət alacaq. Yəni, imkan eləyəmədim. Allah bu dəqiqə, bəlkə də cavabını gözləyirəm, bəlkə də əməliyyata göndərdim. Mən nə qarim, nə təyirəm. Yəni, mən elə məcburdum, mən hər ay verəm o pulu sizə. Bax, bu bir söhbət burada. Olmadı da səndən bir manatı istəmir. Oldu mu? Çünki mən... Gedib orada teatr açma mənim. Yox, mənim. Teatr açma, başım elə teatr açaram bir anda. Yox, mənim. Qaldı da ki, Mətanət müəllim. Heç nə, tutardı söhbət, daha danışmanı lazım. Bilirsiniz, müəllim. Danışmanı lazım, tutardı söhbət. Belə baxanda, müəllim, valla, bir yana baxanda bu rüşvət də salir. Daha indi direktor, müəllim. Rüşvət salir, qulağa salir mi? Çıx buradan, çıx. Xətlərinizin dəyməsin, müəllim. Çıx buradan, çıx buradan, tutardı söhbət. Bu üzrə, müəllim. Çıx buradan, tutardı söhbət. Müəllim, bir dəqiqə bu sözü deyir. Çıx, tutardı söhbət. Müəllimin qazandığını, Alıram mı? Yer git, yer git, yer git. Mən məlum öz haqqımı tələb edirəm. Mən hər şey verim, bir şey tələb edə bilmirəm. Nə harimlə? Heç vermə də verməyəm lazım da dün girişim yəmişim. Mən tələb edirəm. Düzdürsən. Gəl, ona görə mən nəsə çəkişirsin. Borcunu nə verəm? Sənə, mən heç kimə mənim borcum yoxdur. Hər cür əziyyətinizi çəkib, hər şeyinizi çəkib. Mənim başa düşürəm. Ancaq çox vicdansızlıq edirsiniz, ay nətər etməli, Qurana and olsun vicdansızlıq edirsiniz. Həmişə, bax bu, hər ayın axırı olan, həmişə, bax bu, hər ayın axırı olanda müəllimdən bir-birə müəllim, Quran haqqı, heç bir məktəbdə... Qapıyoruz görəm. Müəllim, Quran haqqı hamıdan qalıyırsınız, Allah and olsun. Olmaz müəllim, bir-birə. Sənlə danışırsan, düşünürsən, deyin, sənə başqa kimsən nə olacaq? Müəllim, siz yaxşı vəzifənizin suyu istifadə edin, müəllimdən rüşvət almaqda, yəni onun zəhmətini müəllimdən alırsınızsa, o, öz aranızı. Bax, deyirsiniz 3 saatin pulunu maha verməli, mən heç də verənlər 3 saatı. Qurban verməli. Necə? Birdə yazdırın ondan da alın, aynə qoyun, mən qurban olun. Qurmaz. Bax, onun bu dəqiqə summativi var, yazısı var, ürünü var, anlıq elə istəmirəm 3 saatı. Qurmaz. Qaldı, heç nəsə deyil. Səliyəm. Mən mənim qədər ehtiyac olur, başa düşürəm, ehtiyac olur mənim, qurona imkan eləyən verir. Səhər, canımızı... İmkan eləyəməsən, sən hanım adına niyə danışırsan, bu saat anlayım. Mənim, qurana and olsun, burada sizə pul verənlər qıraqda hamısı danışır. Allaha and olsun, danışırlar. Hamısı danışır. Kimlə rüşvət alıram? Elə mənim, həmişə ayın başında alırsınız. Nə alıram? Mənim, o bizim qan pulumuzdur, o bizim zəhmət haqqımızdır. Ah, sən qan pulu bilmirsiniz. Mənim, valla qansınızdır. Siz o uşağın qan pulunu yersiniz. Mənim, biz qan pulumuzdur.